dertini əməl eləməsəm, Surxa yolundan ayrılacaq. Deyənsənsə, davam eləyəsənsə, ayrıl məndən. Mən belə sənin yola gedməyəcəm. Emilia Elgünüm, kimə qısqanır? Heç kim, heç vaxt bizim aramıza girə bilməz. Gözün qabağında ölsə, aparıq bir stəkan su ver. Oğlu niyə etsənəyə yaxın durmadı? Çəşməsin heç kim. Evet, şaşma. Onlar qonağım, yaxşı qarşılamadılar. Bizə lazımdır ki, gülər üzlən qarşılasınlar. Siz elə bir üçümüz birdən riski həyəcanlanmışsınız. Bu sirri bilən yalnız Yetqa və Yetqanın təndiridir. Bu sirri Talih bilsəm, yarımada da yer-yerindən oynayacaq. Bütün bunlar, axşam saat 21:15-də, ARB-də.